Qanda dəmiri hansı qidaları yüksəldir? Dəmir çatışmazlığı anemiyanın başlıca səbəblərindən biridir. Qadınlar menstruasiya dövründə və doğuşda çox qan itirdikləri üçün dəmir əksikliyi anemiyası riskləri daha yüksəkdir. Uşaq doğmaq yaşına gəlmiş qadınların gündə 18 mg, kişilərin isə sadəcə 8 mg dəmir qəbul etməsinə ehtiyac var. Qeyd edək ki, orqanizminizin ehtiyacı olan dəmir daha çox C vitamini baxımından zəngin meyvələrdə olur. Bəzi qidalar yeməklə dəmir əksikliyi anemiyası riskini azalda bilərsiniz. Medisina az bu qidaları təqdim edir. Günəşdə qurudulmuş pomidor. Günəşdə qurudulan pomidor dəmir baxımından ən zəngin qidalardan biridir. 100 qram pomidorda 9,1 mg dəmir var. Bu da gündəlik ehtiyacımızın yarısı deməkdir. Kişmişin tərkibində bir çox meyvədən daha çox dəmir var. Bir stəkan quru üzümdə 3,2 mg dəmir var. Üzüm qurusunu qovun, portağal, çiyələk kimi C vitamini baxımından zəngin meyvələrlə birlikdə yeyərək dəmirin bədənə sovrulmasını sürətləndirə bilərsiniz. Yüksək səviyyədə şəkər və kalori tərkibli olduğu üçün arıqlamaq istəyənlərə yaxşı bir alternativ olmaya bilər. Ancaq müəyyən miqdarda yedikdə xurma dəmir çatışmazlığı ilə mübarizə aparmağa kömək edir. Həmçinin xurmada olan kalsium, lif və antioksidantlar ürək sağlamlığı üçün də faydalıdır. Bir pors ərik qurusu gündəlik dəmir ehtiyacının 19%-ni qarşılayır. Dəmir çatışmazlığının qarşısını almaqla yanaşı, sümükləri gücləndirir, ürək sağlamlığını qoruyur və dəriyə fayda verir. Nar dəmir, C və K vitamini, lif, fol turşusu və kalsium qaynağıdır. Ayrıca narda olan antioksidantlar ürəyə faydalıdır və qanı təmizləyir. Nar suyunun xərçənglə savaşdığı, təzyiqi düşürdüyü və yaddaş zəifliyinə faydası olduğu da sübut olunub. Gündə bir stəkan nar suyu içərək bu faydalarından yararlana bilərsiniz. Tut qurusu. Tutun tərkibində portağaldan daha çox C vitamini var. Həmçinin tut antioksidant, dəmir və liflə zəngindir. Bir pors tut qurusu gündəlik dəmir ehtiyacının 30%-ni qarşılamağa kifayət edir.